Bu gün görkəmli teatr və kino aktyoru, xalq artisti Hacıbəbə Bağirovun doğum günüdür. Bir qazı ölkə azadlığından bildirir ki, Hacıbəbə Bağirov Azərbaycan teatr və kino sənətinin qarafeylərindəndir. Sənətçinin geniş xassəli yaradıcılığı ilə yanaşı, maraqlı və eyni zamanda təzadlı şəxsi həyatı olub Əvvəlcə sənədkarın tərcüməi halı barədə Hacıbəbə Bağirov 1932-ci ilin iyun ayının 6-sında Bakının Maşdağa kəndində dünyaya gəlib. Atası Ağarza kişi fəhlə imiş. Bu onun tərcüməi halında belə göstərilir. Amma araşdırmamız zamanı məlum oldu ki, o vaxtki pasaj bazarının direktoru olmuş Ağarza Bağirov Hacıbəbə Bağirovun atasıdır. Ağarza Bağurov həmçinin uzun illər Muskomediyanın inzibatçısı işləyib. Anası Sonaxanım isə Cəbrailin Qumlaq kəndindən olan Cəlalbəyən qızıdır. Eldə etdiyimiz məlumata görə sənətkarın ana nənəsi palyaq olub. Onlar əsrin əvvəllərində Cəlalbəylə Polşada evlənib, Cəbrayıla köçüblər. 1947-ci ildə orta məktəbi bitirən gənc Hacbabə Azərbaycan Dövlət Akademik Dram Teatrı nəzdindəki aktyor studiyasına üst tutub. 3 ildən sonra isə Lənkəran Dövlət Dram Teatrında müstəqil fəaliyyətə başlayıb. Hacbabə Bağrovun yetişməsində ən böyük rolu isə opera və balet teatrının uzun illər rejissor olmuş Sultan Dadaşov oynayıb. Yeri gəlmişcən Hacbaba Bağrov AS TV-nin keçmiş sədri mərhum Elşad Quliyevin öcəy qardaşıdır. Onlar ana bir ata ayrıdırlar. Hacbaba Bağrov 5 dəfə rəsmi nikahda olub və bu nikahlardan 3 dənə övladı dünyaya gəlib. Hacbaba Bağrov ilk səfə hərbi xidmətdə olarkən ailə həyatı qurub və Aleksandr adlı bir oğlu olub. Deyilənlərə görə zahiri görkəmi ilə Üç bütün Hazbava Bağrovu xatırladan Aleksandr atasının son günlərinə qədər ona baş çəkib əlaqə saxlayırmış. Sənətkarın ikinci evliliği Leyla adlı qadınla baş tutub və Lalə adlı bir qızı dünyaya gəlib. Hazırda Lalənin yaşı 50-ni keçib, Aleksandrın isə 60 yaşı var. Aktyor üçüncü dəfə əslən Şamaxıdan olan Həkim xanımla ailə həyatı qurub. Alda etdiyimiz məlumata görə Almaz adlı qadın Qan Köçürmə İnstitutunda həkim işləyirmiş. Almaz xanımla Hacıbaba Bağirovun ailə münasibətləri daha uzunömürlü olub və onlar 15 il yaxın bir evdə yaşayıblar. Maraqlıdır ki, xalq artistinin bu nigahdan övladı olmayıb. Aktyorun 80-ci illərin sonunda ailə həyatı qurduğu Tamara xanım isə Bağçədəki 4 saylı çörək zavodunun direktoru imiş. Sənətkar Tamara xanımın qızlarının rəsmən özünkləşdirib və Bağır oğlu soyadına keçirib. Bu arada maraqlı bir faktı da qeyd etdim. Şirbalanın məhəbbəti filmində Şirbalanın uşaqlarından ikisi məhz həmin qızlardır. Çox güman ki, bu uşaqların həmin filmdə rol almaları aktyorun öz ideyası olub. Əslən Borçalıdan olan Tamara Ocaqova bir zamanlar Dövlət Musiqi Teatrının direktor müavini işləyən İlhan Ocaqovun doğma qızıdır. Sənətkarın sonuncu evliliyi isə özündən 37 yaş kiçik olan Arzu xanımla baş tutub. Onun bu evlilikdən olan Şəhli ağlı qızı hazırda 5-ci sinif şagirdidir. Aktyorun şəxsi həyati barədə danışanlar mərhum aktrisa Lutviya Seferova ilə də işk məzarəsi yaşadıqlarını bildirirlər. Ancaq sənətçilərin bəzi dostları iddia edirlər ki, bu absurddur və onların arasında heç bir şəxsi münasibət olmayıb. Sənət yoldaşları onu təxminən belə xarakterizə edirlər. O, kişiləri çox sevirdi, qadınlarla intim münasibətlər qurmağı və gözəl geyinməyi xoşlayırdı axı bəyin əslindən idi. Hacbaba Bağrov müxtəlif dövrlərdə 2 dəfə müəyyən müddətdə teatrda qalmaqalı olub. Qısaca desək, bu gün hər kəsin Korufey adlandırdığı sənətkar evsiz imiş. Bu dövrlərdən birincisi Leyla adlı xanımdan ayrılıb, Tamara Ucaqova ilə aləhayata qorana qədər olub. Almaz xanımla ailəli olanda isə o həmkary xalq artistidir. Ciavuş Aslanın qardaşı Rəsul Aslanovun evində kirayəyə də yaşayırmış. Nəsibə Zeynalovanın Bakı Şəhər Sovetinin o vaxtki sədri Aydın Məmmədovun yanına gedib xahiş etməsindən sonra aktyora bir otaqlı mənzil verilir və o bu evdə Almaz xanımla yaşayır. Onunla ayrılanda isə heç bir ev iddiası qaldırmır və yalnız pencəyini götürərək evdən çıxır. Aktyorun teatrda keçənədiyi ikinci dövrü isə Tamara Ocaqova ilə boşanandan sonra olub. Sonuncu həyat yoldaşı Arzu Bağrova ilə Alaqorana qədər aktyor teatrda yatırmış. Yalnız bundan sonra mərhum prezident Heydər Əliyevin göstərişi ilə sənətkarə Bakı şəhərində üç yerdən mənzil verilib. Bu gün həmin mənzillər Hacıbəbə Bağrova'nın sonuncu ailəsinə məxsusdur. Hacbababa Bağirov da bir çox komediya aktyorları kimi, Hacbababa Bağirov da bir çox komediya aktyorları kimi həyatda xarakter baxımından ciddi şəxsiyyət olub. Məsələ burasındadır ki, aktyorlar, məsələ burasındadır ki, aktyorlar o teatrə daxil olan kimi qeyri-iradi olaraq özlərini yığışdırırmışlar. Buna baxmayaraq rəhbəri olduğu teatrın aktyorlarına ən yaxın olan da Hacıbaba Bağrov imiş. Hətta bəzən aktyorun probleminə görə səlahiyyət sahiblərinə zəng vurub xahişlərdə bulunmağı da özünə ar bilməzmiş. Onu direktor kimi belə xarakterizə edirlər. Hacıbaba müəllimin dövründə teatrda böyük kiçik yeri daha çox bilinirdi. Çünki özü də sənətkar idi və aktyorun nə istədiyini bilirdi. Xanım Qafarova Rəşmiya Nur Məmmədova kimi aktrisləri, sənətkarın tələbəsi saymaq olar. Bu iki aktrisanın yetişməsində onun xüsusi xidmətləri olub. Yəqin ki, Hacıbaba Bağirovun əllərindəki nakolkaları görmüşdünüz. Çoxları bilmir ki, Hacıbaba Bağirov ömrünün 4-5 ilini dəmir barmaqlar arasında keçirib. Belə ki, Sovet dövründə hərbi xidmətdən qaçaн Hacıbaba fərari kimi həbsə məhkum edilib, amma bu onun həbsxanada həyatı ilə ilç və son ünsiyyəti olub. Digərlər insan öz ölümünü hiss edir. Sənətkar kollektivlə sonuncu görüşündə səsləndirdiyi fikirlər ölüm itim dünyasıdır. Birdən görüşmək sözü olub. 12 barmaq bağırsağın iltihabı diaqnozu ilə bir müddət xəstəxanada yatan sənətkar 2006-cı il oktyabr ayının dördünde 74 yaşında dünyasını değişip Allah rahmet eylesin.